Cəlilabadlı gənc dünyanın ən qabaqcıl avtomobil şirkətlərindən olan Lamborghini üçün yeni avtomobil dizaynı hazırlayıb. Rayon sakini 31 yaşlı Elçin Quliyev ilk dəfə 2010-cu ildə Cadillac Ads avtomobilinin yeni dizaynını işləyib və eskizi şirkəti Moskva filialına göndərib. Eskiz şirkət nümayəndələrinin diqqətini cəlb edib və avtomobilin 3D formatında şəklini istəyiblər. Amma Elçin kompüter proqramını bilmədiyindən eskizi 3D formatında işləyə bilməyib. Bu yaxınlarda isə o, Cardona'nın yeni dizaynda Lamborghini avtomobili hazırlayıb. İlk dəfə girdim internetdə Lamborghini şirkətinə, baxdım gördüm yanılmadan düzəldirlər. Mən də qərar verdim ki, gipsdən düzəldim. Gipsdən düzəldim, nəticəsi yaxşı oldu. Sonra üstünə bir müddət keçəndə sonra Cardona yoxlamaq istədim, Cardona da yoxladım. Nəticəsi bu cür alındı. 4 aya ərsəyə gətirdiyi avtomobil dizaynı motor həcmi 6.7 litr olmaqla 700 at gücünə hesablanıb. Dizayner yaxın günlərdə müəllif hüquqları agentliyinə müraciət edəcək. Sonra hazırladığı modeli Lamborghini avtomobil şirkətlə göndərəcək. Şirkətdən müsbət cavab alacağına inanan Elçinin ən böyük arzusu Azərbaycanı Avropada avtomobil dizaynı üzrə müsabiqələrdə təmsil etməkdir. Xanım Nağıyeva, İlkin Adıyev, Nail Babayev, Azərtac, Cəlilabad.